Əziz leydilər, gəlmişiksə də saat məqəsi sıra ikinci sıra. İkinci sıra optimalın yanında. Optimal. Optimalın yanında. Burada 1000 kW gedir də sınmağa. Maşınqalardır. Maşınqalar sonra çıxaram. Yəni buranı çəkim maşınqalar atdan çıxaram. Bunların qiymətləri ilə təxmin deyə bilər. Bunlar 50 qəpiyə deyir. Onlar 2 manat. Duracellər? Duracellər paçkası 2 manat. Paçkası 2 manat. Optimal qiymətdə. Və belə batrikalar? Onlar 1 manat. Yandakılar? Bunlar da 1 manatdır. 50 qəpiyə deyil. 30 qəpiyə deyil. Adapterlar 5 manata, 1 manata. 1 manata 5 manata. Sonra deyil, onlar var 2 manata, 3 manata. 2 manata, 3 manata. Dəmirlər 3 manata. Fanarlar da 2 manata, 3 manata, 4 manata. 2 manata, 3 manata, 4 manata, 5 manata. Cürbəcür qiymətlər var. İndi əlaq, WhatsApp nömrəmi deyərsən, yox, WhatsApp nömrəmi şeylər. 5 ilkalardır. Fırdavatdır, nə istəyirsən? 5 ilkalar? Hı. 5 ilkalar 5 manat, paçkası. Paçkası 5 manat, bəs bu rəngli? Belə var, 10 dənəsi 5 manat. Rəngli 10 dənəsi 5 manat. 10 dənəsi 5 manat. Bəs bunlar? Onlar da 6-sı 5 manat. De belə var, 5 dənəsi 6 manat. Bəs bu dəmirlər? Dəmir 10 dənəsi 5 manat. Onlar 10 manat. Qram tərəsi də? Bəli, qızıl tərəsi. Məhbət tərəsi. Bəs iynələr satdaq? Nətəli? İynə satın. İynə 1 manat. Bunlar arxadakı fanarlar 20-25 manata cürbəcür qiymətlə. Bu led fanardır, ortadakı led. 25 manat. Bunlar neçədir gözəl fanardır? Hansı? Bu fanardır. Bunlar 10 var, 8 var, 5 var, 12 var. Hər cür qiymətə var. Bəs bunlar neçə? Onlar 2-yə var, 3-yə var, 5-yə var. Tərəzi mə? Tərəzi mə? 3 manat. Bəs amok sən? 4 manat. 4 manat? 4 manat. Bunlar haqqında məlumat verə bilmərsən, aboy çalasın. Bu aboy... Hə, 3 manat. Kiləklər mə? Kiləklər 5 manat. Hə, bunlar? Bunlar 1 manat. Bunlar 1 manat, o da 1 manat. Bunlar 5 manatdır, bunlar. Bak, bu yekəkli, bu həndələ firmasını deyəm, Muğam şirkəti. Hacı Muğanı mı aldı? 5 manat. O 5 il planı çək. Bunlar neçə oldu bu? Hansı? Bu? Hə, fərq yoxdur. 2-yə var, 3-yə var, fanarlar var, 50 manata. Hacı Muğanın malıdır, özü gətirirdi.